Salam hörmətli kanal izləyicilərimiz. Bu gün Nəmäsə Masadır qəsəbəsində yeni tikilən məktəbin düz yanında bax göstədimsə, bax düz yeni tikilən 6 nömrəli məktəbin düz yanında. Şəxsi tikili 2 sot torpaq sahəsinin üzərində inşa olunmuş 2 mərtəbəli evimizə baxın. Xatırladım ki, evimiz mərtəbə arası malat betonundur, aşağısı qoşa daşla hörğüdür. Yuxarısı isə gördüyünüz kimi binalarda 40lıq blok kərpiclə tikilib. Yəni blok kərpic də ki, yəni düzünə yox e, səp səpəkçi qoyulub, yəni 40 santlik sasının qoyulub, dörd dövrəmə, onu da xatırladım sizə. Yuxarı solun fonuna kimi olub, kırış asılıb. Burdan həyətinizin səmanı görsəm, rahatsın həyətinə. 4 dənə maşın bax burdansa saxlama olar. Yəni də bu əlavə torpaq sahəsi mövcuddur burada. Evimizin bir daha xatırladım ki, evimiz şəxsət tikilir. Bax, belə bir gözəl bir evimizin tikinti görünüşü var. Həyətinin sahəsinə bax, belədir. İndi seyimiz üçün mən sizi tanıtdım. Xatırladım ki, evimiz tam yaşayış olan bir yerdir. Yəni burada ıı, tam yaşayışdır. Və düz 6 nömrəli məktəbin düz yanındadır. Yəni bax burdan da göstədirsəm siz, düz məktəbin arxasında da evimiz. Evimiz sol tərəfdə birinci mərtəbədə bax belə bir qonaq otağıdır. Yuxarı mərtəbə arası malat betondur. Bir də onu siz görsəndim. Qəşəng betondur. Və burası evimizin birinci mərtəbəsi millərlə kimi atılır. Yəni çorba polu var. Onu da xatırladım. Və evimiz xatırladım ki, e, fasadı e, 4 dövrəmə subaqlanacaq və pəncərlərlə plastik pəncərlərin də pulları hamısı verilib. Onu da xatırladım bizə. Yəni e, o vəziyyətdə evimizin qiyməti 50 7000 manata satışa çıxırəm. Burası isə evimizin mətbəxidir. Mətbəxdə gördüyünüz pəncərəsin qarşısını kəsən bir maneə yoxdur və evin millərlə gördüyünüz kimi məsafəsi yetərincə padvalıq var. Havalanma sistemi var, amma evimizin giriş dəsi bax gördüyünüz torpaqla doldurulub. Yəni bunun üstündə isti pol və verə bilərsiz. Metlaq vurulacaq məhsul. İstipol da verə bilərsiniz. Və burada isə piləkanın altında sanuzel yeridir. Yəni burada girişdə sağ tərəfdə sanuzel üçün əlavə olaraq torpaq yer saxlanılıb və piləkan da manat betonla təsirsiz olunub. Və xatırladım ki, bax göstərdim ki, sə burdan mərtəbə arası bir dənə kəmərdir. 4 dövrə məcə kəmər manat betondur və evin yuxarısında bir dənə də 20-nin 40-a bir dənə də kəmər əlavə olaraq oradan atılıb ki, evimiz da möhkəm olsun. Yuxarı mərtəbədə isə hörmətli qonaq dəyərlərimiz, burada sol tərəfdə bir otağımızdır, ikinci otağımızdır və üçüncü və burada isə sanuz övəzdur və burdan da balkona çıxışdır. Onu da göstərdim sizə. Balkon da yetərincə genişdir. Onu da göstərdim. Burdan da birbaşa 6 nömrəli məktəb və burada da sol tərəfində isə Araz marketdir. Yəni bu yoldan düz yanə sağa döndünüz, məktəb, sola döndünüzsə Araz marketdir. Tam yaşayış olan bir yerdir. Bir də xatırladım. Evimizin qiyməti 570 manatdır. Satışa çıxıb. Sənədləri e, bələdiyyə sənədidir. Yəni irəlilən e, günlərdə, aylarda evinizə çıxarış da alınacaq. Onu xatırladım sizə. Tam yaşayış olan bir yerdir. Buradan da göstərdim sizə. Və burada uşaqlar üçün nəzərə tutmuş yataq otağını göstərdim sizə. Evimizin ümumi tikinti sahəsi, demək olar ki, hər tərəf ee 140-150 kvadratdır. Bura isə evimizin salonu nəzər tutulmuş yerdir. Burdan da özünüz görürsüz ki, evimizin dörd dövrəmək kəməri mövcuddur. Bura isə sonuncu yataq otağıdır. Bu yataq otağında üç tənə pəncərə mövcuddur burada. Ətraflı məlumat üçün zəhmə vur bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiz. İnşallah evü olmayan insanlar Allah təala belə gözəl evlər qismət etsin.